Hicr suresində 28'dən ta 43. ayələr şeytanla Allah'ın müzakirəsin bir daha bizə nəql edirlər. Çünki Quranda neçə yerdə Allah onu bizim üçün və Peyğəmbər üçün danışır. Buyurur ki, və izqal rəbbükə lil mələikə enni xaliqun bəşərən. Elə ki, Allah mələkələrə xəbər verdi ki, mənim mələkələrim, mən istəyirəm ki, insanları yaradım. Fə izə səvvəytuhu, mən bəzi cümlələrin oxumuram, keçirəm. Fə izə səvvəytuhu və nəfəxtuhu fihi min ruhi fəqəu ləhu sacidin. Elə ki, mən bu insanı yarattım, onu düzəltdim heykəlin və öz ruhumdan da ona daxil elədim. Elə ki, gördüz, ruh daxil oldu, bu heykəl tərpəndi, onda siz düşün səcdiyə. Həqiqətdə bu Allaha səcdə eləməkdir, Adəmə yox. Ki, Allahın qudrətinin qarşısında bu səcdə eləyir bunlar. Onlar da Allah buyuran kimin elədilər. Fəsəcədəl məlaikətə, məlaikətü, kulluhum ətməun. Mələkələrin hamısı səcdə elədilər. İlla iblis əbə ən yəkunə məəssadədir. Şeytandan başqa ki, o imtina elədi ki, səcdə eləyənlərin içində istəmədi olsun, girmədi onların içində. Allah buyurur, qalə ya iblis, mələkə əllə təkunə məəssadədin, niyə istəmirsən səcdə eləyənlərin içərisində olasan? Qal, ləm əkun li əsdudə li bəşərin xələqtəhu min salsalin min həməin məsnun. Mən istəmirəm ki, sən torpaqdan yaratdığın insana mən səcdə eləyim. Halbuki, o birisi ayədə buyur, deyir ki, sən onu torpaqdan, amma məni otdan yaradıbsan. Mən ondan əşrəfəm, mən ona səcdə eləyim. O anlamadı ki, bu səcdə Allaha səcdə eləməkdir. Təkəbbürlük buna qələbə çaldı. Allah da onu çıxartdı. Qal, fəxruc minha, fəinnəkə rəcim. Çıx buradan. Sən qovuldun. Və innə aləykə lə'nətə ilə yəvməddin. Ta qiyamətə qədər Allahın lə'nəti olsun sənə. Çıx buradan. Qalə Rəbbi, fəndirni ilə yəvmi yubəsun. İlahi, indi ki belə oldu, onda qiyamətə qədər mənə də möhlət ver. Qal fə innəkə minəl mundari. Yaxşı, sən möhlət verilmişlərdən ol. Verdim mühlət, qiyamətə qədər qaldım və neynirsən elə, ilə yəvmil vəqtir məlum, məlum olan günə qədər mən sənə mühlət verdim. Dedi, yaxşı, indi ki mənə mühlət verdin, qalə Rəbbi, bima əğveytəni, ləuzəyyinənə ləhum fil ərd və ləuğviyənəhum əcməin. İlahi, indi ki sən mənə mühlət verdin, yaxşı, mən də bütün insanların əməllərin onlara zinətləndirəcəyəm və onları alladacaqam, onları yoldan çıxardacaqam və hamısı mənim əlimdə, Allah mənim təbirim əsir oldu. İndi ki belə oldu, mən də belələrəm onlarına, amma illa ibadəkə minhum əl-muxləsun. O insanlar ki, sənə xalisdirlər. O insanlara mənim gücüm çatmayacaq. O insanlar ki, xalisdirlər, onlara mənim gücüm çatmayacaq. Mən onları anladım. Amma onlardan başqa, hamısı mənim əlimdə mum kimidir. 195-in mən apardım yaratdıqları. Apara bilirsən, o 5 dənəni də sən apar. Belə türkçü söz dilimiz belə çıxır.
Allah da buyurdu ki neyle? Ne kadar aparırsan apar. Kale haza siratun aleyye mustaqim. Bu benim düz olan yolumdur. İnne ibadî leysa leke aleyhim sultan. Benim bendelerime sende ihtiyar yoktur onların kalbine, yüreğine dahil olasan. İlla men ittebaake minel gâbîn. O adamlardan başka ki seni tabiili gedecekler. Herkes seni tabiili gedecek. Sen onları anladacaksan, herkes seni tabiilik etmeyecek. Sen onları anlada bilmeyeceksen. Ve inne cehenneme le mev'iduhum ecma'in. Ben de cehennemi onlara vade veririm. Kimi anladırsan apar, sen de anlattıkların da hamuzun yeri cehennemdir. Size vade verilen yer oradı ki, ora siz geleceksiniz. Bu Allah'ın şeytanın söhbətidir.